Hazreti Fatime Zehra salamullah aleyhanın adı hakkında məlumatımız var. Fatime. Yani bu ad o Hazrete qoyulanda izah olundu ki, Fatime o şəxsdir ki, bu adın müstaqına çevrilə özünü ve şiələrini, ardıcıllarını cəhənnəm odundan xilas ediyor. Ve bunun için Fatime Zehra salamullah aleyha hemen dövrdən bugüne kadar bütün beşeriyyete bir dənə nümunədir. Bütün beşeriyyetin bir göstericisidir. Peygamberden sonraki dövrdən bugüne kadar bu dünyada iki dənə qüvvə üz-üzə durub. Şər qüvvələr, bir də xeyir qüvvələr. Şər qüvvələrin işi nədir? Necə ki Qur'an-ı Kerim Həc surəsində Allah Təbarəkə və Teala buyurur ki, Kutubə aleyhi ənəhu mən təvəllahu fə ənəhu yudilluhu və yəhdihi ilə ədabis sa'ir. Hər kəs şeytanı özünə dost tuta, şeytan üçün yazılıb ki, o onu zəlalətə doğru sürükləyəcək, ağır əzaba doğru aparacaq. Şeytanın işi budur. Bir tərəfdə bu cəbhədir. Bir tərəfdə də Fatimədir. Ki, Peyğəmbər buyurub ki, nədir? Bu özünü və ardıcılları cəhənnəm əzabından qutaracaq. İndi bugün iki cəbhə üz-üzədir. Biz bugün dünyada bunun misdaqını görürük. Bugün zülmün karşısında duranlar kimlərdir? Fatimənin balaları. Fatiməsizlərin hər biri mən təvəllahudur. O şeytanı özünə rəhbər bilənlər. Ya o köləlik zəncirini boyunlarına keçirdib zillətə doğru gedirlər, ya Fatiməni tanıyıb fəzilətə doğru gedirlər. İndi dünyada hər nə qədər xeyirlə şəri, haqla batili ayırmaq bizim üçün çətin olsa, baxmalıyıq Fatimiyə. Hansı tərəf ki, Fatimənin tərəfindədir, onun məktəbindədir, Fatimə sünnəsini yaşadır. Yəni Fatimə Peyğəmbərdən sonra ki, ilk atdığı addım vilayətin müdafiəsi idi, baxıb görəcək ki, o haq tərəfindədir. Hər kəs ki, bu günləri vilayətin əleyhinədir, hər kəs ki, bu günləri vilayətlə müharibəyə qalxıb, imamətlə müharibəyə qalxıb, təbii ki, zillətdədir, azğınlıqdadır. Bugün Fatimə bunun üçün bir dənə nümunədir. Bütün bəşəriyyətə bir nümunədir. Necə ki, İmam Xümeyni rəhmətullah əleyhin gözəl bir sözü var. Deyir ki, nə vaxt ki gördünüz, şeytanın sizinlə işi yoxdur, bilin ki, ona işləyirsiniz. Yəni, şeytan sizinlə maraqlanmırsa, şeytan sizə vəsvəsə eləmirsə, şeytan sizi azdırmırsa, elə getmişsiniz onu dalayacaq. İndi şeytan budur. Hər kəsin ki boynuna ip atmayıb, deməli kəmənsiz gedir, şeytanın dalayacaq. Yenə İmam Xümeyni rəhmətullah aleyh buyurur ki, bugün şeytanı kəbir kimdir? Amerikadır. Şeytanı kəbir İngilisdir. Şeytanı kəbir, böyük şeytan onların dünyaya səpələnmiş kölələridir. Zəncirsiz kölələridir. Dünyanı zillətə sürükləyən, dünyanı müsibətə sürükləyən, dünyanı qan gölünə çevirən bu güclər şeytanın yolunu azdırıb zillətə doğru yönəltdikləri qüvvələrdir. Haqla batılı tanıyanda biz bunları görürük. Baxın, Səudi Ərəbistanının Fatiməsi var. İordaniyanın yoxsa Fatiməsi var. Misrin Fatiməsi var. Haranın Fatiməsi var. Heç birinin. Fatimə adı gələndə elə bir ki, onların başına böyük bir daş endirirsən. Baxın, Fatiməsiz olanda müsəlman olur bu vəziyyətdə. Dili bir söz deyir, əli başqa bir söz deyir.
Amma bilmir ki, şeytan onu geci tezi zillətə, məhvə doğru aparacaq. Bunun geci tezi var. Biz bunu dünyada görmüşük. Hüsnü Mübarək Mısırın prezidentiydi. Yadınıza gəlir ki, Ənvər Sadatı öldürtdürdü, keçdi onun yerinə. Oldu Qərbin köləsi. Mısır boyda bir dövləti elədi Qərbin nökəri. 90 milyon əhalisi var. Axırda nə oldu? Onu elə bir zəlil hala saldılar ki, Nasılkada məhkəməyə gətirib ittiham elədilər. Şeytan yəni bu. Bunlar böyük misallar da. Bizim özümüzdə də biz baxaq görək ki, dünyanla münasibətimizdə nə cürdür? Görək dünyanla münasibətimiz o şeytanın azdırdığı insanların münasibəti kimidir? Yoxsa Zəhra məktəbinin davamçılarının kimidir? O yaxınlarda İranın məhsullarına qarşı sanksiya tətbiq elədilər. Rəhbərin də hesablarına belə deyək də amnistiya qoydular, həbs qoydular. Baxdılar ki, hesabında hissət yoxdur. Adam 40 ildir o boyda hökumətin başçısıdır. Amma şəxsi hesabında heç nə yoxdur. Bu Zəhra balasının, Zəhra məktəbinin yetişdirdiyi kadrlar, Zəhra balasının gördüyü işlər, fəaliyyət, o da Zəhrası olmayanlar. Bakın dünya budur. Fatıma Mektebi insanlara bunu öğretir. Fatıma Mektebi insanlara ilahi adaletin tətbiqini öğretir. Fatıma ilahi əxlaqı insanlara öğretir. Fatıma bir məqama çatır ki, artıq Allah özü birbaşa onun ve onu sevenlerin yardımcısı olur, köməkçisi olur. Rəvayətlərdə var, Peygamber aleyhisselam buyurur. Hədisin əvvəlin qoydum, sonra Peygamberin sözünü deyərəm. Bir gün deyir, Ayşə Fatimənin evinə gəlir. Görür ki, ocağın üstündə qazan qaynayır. Süt qaynayır, içine biraz un töküblər, yağ töküblər. Baxır görür qazan daşanda Fatimə Zəhra salamullah aleyha əlin saldı qazanın içine, başladı onu qarışdırmağa. Qazan da qaynayır. Təəccübləndi. Nətər olur bunun əlin yandırmır. Döndü qayıtdı. Gəldi atasına dedi ki, belə bir hadisə görmüşəm. Dedi onu sir saxla, kimisə demə. Bilirsiniz də Quranda ayə də var. Peyğəmbərin bəzi qadınları vardı ki, onlara deyəndə ki, bu sözü heç kimə demə, gedib hamıya deyirdi. Təhrim surəsi yadınızdadır da yəqin ki. Söhbət yayıldı. Getdi çıxdıq Peyğəmbərə. Peygamber aleyhisselam minbere çıktı. Allah'a hamd ve sana okuyandan sonra dedi ki, sizler kaynar gazanın əhvalatına şübheyle yanaşdınız. Ama bu bir həqiqət idi. Xütbəsinin dalında bunu demək istəyirəm. Bunu dedi ki, vay olsun, vay olsun, vay olsun o kəslərə ki, o hadisələrə, Fatimənin kəramətinə, Fatimənin həyat yoldaşının imamətinə, xilafətinə, Fatimənin evlatlarının fəzilətinə, imamətinə şübhə eləyənlər, onlarla düşmənçilik eləyənlər. Fatimənin kəraməti buydu. Dalican Allahın Rəsulü necə dedi? Dedi, Fatimə o kəsdi ki, məndən qabaq ümmətin duacısı olar və şəfaətçisi olar. Hətta deri onun duası və şəfaəti onu sevməyənlər içində olanda qəbul olar. Yəni Fatimə məktəbi yəni budur. Bugün əgər dünya Fatimə məktəbindən nümunə götürərsə, nicat tapar. Yox, Fatiməsiz İslamı yaşatmağa çalışsalar, Fatiməsiz din yaşatmağa, Fatiməsiz əxlaq yaşatmağa çalışsalar, o əxlaq olacaq bugünkü dünyanın rəzil vəziyyəti. Bugün baxırsınız dünyaya, istər dindar olsun, istər dinsiz olsun. Fatiməsizdirsə, Fatimədən nümunə götürməyibsə, nə ibadətinin dəyəri var, nə başqa əməllərinin dəyəri var. Hicabı görkəmdir, reklamdır,
hicabı insanları rəzalətə doğru, şəhvətə doğru, günaha doğru yönəldən bir dənə amildir. Elə bağlayıblar ki, Allah'tan qorxmasaydım derdim onların hicabı batildir. Fatiməsiz hicabdır. Fatimə hicabı bağlayırdı örtünmək üçün, cəzb eləmək üçün yox. Nə də ibadətinin xeyri yoxdur. Baxırsan bəzi ümmətlərə, bəzi millətlərə, maşallah, inşallah, elhamdülillah, bismillah, filan, bəsməkan, ora bura. Ancaq əmələ gələndə görürsən İslamla əsər əlaməti yoxdur. Cümə namazları olub iş görüşmələri. Başqa günlər yetməsəndələr, cümə günü məscidə gəl. Abi yarın cümeye gidiyoruz. Bir acı kopardılar. Bir hafta namaz yadına düşmeyen insanlar hemen gün akşam cümeye. Fatiməsiz İslam yani bu. Orada da ne danışan bir tane söz de, normal söz danışmır. Fatimə məktəbini dərk eləmədiyi üçün. Ne de gelenler birbirinden bir şey götürmür. Ancaq elə hansa işgüzar münasibətlər tənzimlənir. Fatiməsiz İslam yani bu. Ama Fatimə İslamında bəhq qeyd elədiyimiz kimi öndarlar o cürdür ki 40 il hökumət eləyir, şəxsi hesabında heç nəyi yoxdur. Yamaqlanmış ayaqqabısı ilə minbərə gəlir. Görüşə gəlir insanlarla. Fatimə məktəbi yəni bu. Nə qədər ki dünya Fatimə məktəbindən nümunə götürməyib, zəlil olmağa, zillətdə olmağa məhkumdur. Nə qədər ki Fatimə məktəbi var, oradan Seyyid Nəsrullahlar çıxacaq. Oradan Seyyid Sistanilər çıxacaq. Oradan Qasım Süleymanilər çıxacaq. Oradan bu yaxınlarda verdiyimiz yüzlərlə şəhidlər çıxacaq və onların başında rəhbər əzizimiz Ayətullahül Uzma Seyyid Əli Xamneyi kimi insanlar çıxacaq. Ta o vaxtacan ki inşallah o bayrağı aparıb İmam Zaman Aleyhisselamın özünə təhvil verəcək. Dünyanın nicatı Fatimə yolundadır.